Aprelin 5'ində Bakıda və Abşeronda hava dəyişkən buludlu olacaq. Ayrı-ayrı yerlərdə yağış yağacaq. Yarımadanın bəzi yerlərində yağış intensiv olacaq. Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, gecə və səhər tuman olacaq. Mülayim şimal-qərb küləyi arabir güclənəcək. Temperatur gecə 9-12, gündüz 12-15 dərəcə isti. Atmosfer təzyiqi isə 754 mm civə sütunu olacaq. Naxçıvanda da sabah gün ərzində yağış və bəzi yerlərdə güclü yağış gözlənilir. Temperatur 9-11 dərəcə isti ehtimalı var. Azərbaycanın bir çox rayonlarında hava yağıntılı olacaq, dağlıq rayonlara qar yağacaq, ayrı-ayrı yerlərdə yağıntılar intensivləşəcək, şərq rayonlarında isə güclü olacaq, şimşək çaxacaq, dolu düşəcək. Bəzi yerlərdə duman gözlənilir, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 7-11, gündüz 15-20 dərəcə isti, dağlarda gecə 3-7, gündüz 8-13 dərəcə isti gözlənilir. Milli Hidrometeorologiya Xidməti eyni zamanda aprelin 4-ü və 6-sında Bakıda və Abşeronda eyni zamanda bəzi bölgələrdə gözlənilən güclü küləklə bağlı əhaliyə sarı və narıncı xəbərdarlıq edir. Bakıda və Abşeron yarımadasında, o cümlədən ölkənin digər bölgələrində sarı xəbərdarlığa uyğun olaraq şimal-qərb küləyi əsəcək. Küləyin sürəti bəzi yerlərdə saniyədə 13-20 metrə çatacaq. Qazax, Ağstafa, Daşkəsən, Mingəçevir, Naftalan, Goranboyda isə narıncı xəbərdarlığa uyğun olaraq şimal-qərb küləyi əsəcək. Küləyin sürəti bəzi yerlərdə saniyədə 20-28 metrə qədər güclənəcək. Gözlənilən qeyri-sabit hava şəraiti ilə bağlı Fövqəladə Hallar Nazirliyi də əhaliyə çağırış edib, çağırışda deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə bu gündən başlayaraq yaxın günlər ərzində ölkə ərazisində hava yağıntılı keçəcək. Ayrı-ayrı yerlərdə yağıntılar intensiv olacaq. Bəzi dağ çaylarında qısa müddətli sel və daşqın keçəcəyi ehtimalı var. İntensiv və arabir güclənən yağışların Bakı ətrafı su basmaya meyilli ərazilərə təsir göstərəcəyi, şimşək çağacağı, arabir güclənən külək əsəcəyi proqnozlaşdırılır. Qeyd olunanlarla bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Belə ki, intensiv yağıntıların səbəb ola biləcəyi su basma, habelə sel və daşqından qorunmaq üçün təhlükəli ərazilərdən uzaq durmaq, belə təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmaq, xilasedicilərin çağırış və tövsiyələrinə sözsüz əməl etmək tövsiyə olunur. Güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Güclü küləyin baş verən yanğınların söndürülməsi ilə əlaqədar yaratdığı çətinlikləri nəzərə alaraq, küləkli hava şəraitində yanğın təhlükəsizlik qaydalarına xüsusilə ciddi riayət edilməlidir. Bundan əlavə, kiçik həcmli gəmi istifadəçiləri belə hava şəraitində dənizə çıxmağın qadağan olduğunu nəzərə almalıdırlar. Eyni zamanda ildırımla bağlı təhlükələrdən qorunmaq üçün elektrik cihazlarını şəbəkədən ayırmaq, telefonla danışmamaq, açıq havada olarkən elektrik xətti, ildırım ötürücüsü, navalça və antenaya yaxınlaşmamaq, hündür ağacların altında daldalanmamaq, bu məqsədlə nisbətən çökək yer seçmək, avtomobildə olduqda isə hərəkəti dayandıraraq şüşələri qaldırıb ildırımın bitməsini gözləmək lazımdır. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin.